Salamlar Avtomobil TV izleyiciləri, hal-hazırda Sumqayıtdan gedən və gələn Novxanı-Corat yolunda asfaltlanma işlərinə əlaqədar olaraq yol bağlıdır və alternativ yol olaraq avtomobillər Xəzər dənizinin sahili ilə, çimərliklə hərəkət edirlər. Hal-hazırda burada belədir, hava küləkli, dəniz dalğalı, avtomobillər isə gördüyünüz kimi çimərlik yolu ilə hərəkət edirlər. Buradaki bu zibillər də xüsusi olaraq təbii ki gözümüzə girir. Bu qədər istirahat mərkəzləri var, bu qədər pul qazanırlar, amma bu nədir? Xüsusi olaraq gözə batır. Az qal aşırır deyə gördünüz iki maşınını. Fürsətdən istifadə edən bəzi sürücülər isə hələ bunu gördünüz, dal necə oynadı. Fürsətdən istifadə edən bəzi sürücülər isə qumun ləzzətini çıxarırlar, görürsünüz. İzlədiyiniz üçün təşəkkür edirik. Hər kəsə uğurlu yollar.